Bakıdan 7 yaşlı qız canını qəsd etməyə çalışıb. Bu barədə Oxaza Xəzər rayon polis idarəsinə məlumat veriblər. Bildirilib ki, hadisə ilin 24-də saat 12:30-da Binə qəsəbəsi ərazisində mərkəzi yolda yerləşən körpüdə qeydə alınıb. Şahidlərin göz önündə qız özünü körpüdən atıb. Xoşbəxtlikdən o sağ qalıb. Lakin 3 saylı şəhər klinik xəstəxanasının həkimləri xəsarət almış qızın vəziyyətini ağır qiymətləndirirlər. Məlum olub ki, intihara cəhd edən şəxs sözü gedən qəsəbənin sakini Şərbətova Nüşabə Natiq qızıdır. Onu intihara sövq edən səbəblər barədə hələ məlumat verilmir.